eləyən məhz onlar olacaq. Amma sizin bugün ətrafınızda olan, sizə dəqiqədə bir əl çalan, nə bilim, təriflər yağdıran adamlardan sizə xeyir yoxdur. Onlar atanız Heydər Əliyevi satdığı kimi və sizə də. Zaman gəldi. Artıq onlar sifətlərini göstərirlər. Və bugün onlar müəyyən bir mümbit şərait yarananda onların hamısı öz ağalarınla, özdə burada, bax, bugün İlham Əliyevin komandası olanların əksəriyyəti, lap yuxarı zümrələrdə olanlardan danışır, amma əksəriyyəti bu və ya digər kənar təşkilatlara bağlı adamlardırlar. Hamısı, yəni bir-iki nəfəri çıxmaq şərti ilə qalan hamısı kənar təşkilatlara bağlı adamlardırlar. Müxalifətdən yəni söhbətçidir. Bugün müxalifətin ümumiyyətlə durumu necə dəyərləndirirsiniz? Ümumiyyətlə müxalif belə deyərlər, belə Gəncə şəhər Gəncəni gibi böyük bir yəni sənaye şəhərində. Yəni bugün durum nədir? Ümumiyyətlə bu durğunluğun səbəbi nədir? Müxalifətdə bilirsiniz, mən nə baş verir? Yəni? Biraz yekəlik olmasın. Mən onu həmişə demişəm, la belə o dövrlərdə də Azərbaycanda Gəncə ta qədimdən həmişə bir təlatümlü, həmişə özü sözünü deyən, yəni heç vaxt rahat durmayan, hansı hadisələrə heç vaxt laqeyd münasibət göstərməyən bir region olur. Amma son 20 ildə Gəncədə elə bir durum yaranıb ki, Gəncədə günü gündən bu fəallıq aşağı düşən səviyyədə gedir. Yəni, bunu müxtəlif səbəbləri var. Həmi hakimiyyətin özünün, yəni rəhbərliyin özünün müəyyən təzyiqləri, müəyyən, nə bilim, özləri formaları var. O formalarla aradan götürməkləri və bir də buradakı fəalların iqtisadi durumunun aşağı olmağı. Biz nə qədən desək də, neynəsək də, əgər mənim iqtisadi durumum yaxşı görsə də, mən demək olar ki, müntəzəm fəallıq göstərə bilməyəcəm. Necə ki, o 90-cı illərin əvvəllərində mən heç kimdən nəsə ummamışam, yəni maddi vəziyyətim də yaxşı olub, hələ yeri gələndə mən kimlərəsə də maddi kömək eləmişəm. Və belə yeri gələndə də çox şeydə, istər hakimiyyətə qarşı, istər bu erməni vandalizminə qarşı, hətta tarana getmiş belə. Amma indi elə bir vəziyyət yaranıb ki, ona getmək olmur. Və Gəncə o dövrlərdə də həmişə bəzi çevik qərarlarda, çevik hərəkətlərdə Bakıdan öndə olur. O dövrlərdə biz bəzən elə qərarlar çıxartmışıq ki, Gəncə Xalq Səhfəsinin məclisi, idarə heyəti və 10 gün, 15 gün ondan sonra Azərbaycan Xalq Səhfəsinin idarə heyəti, mərkəz aparat onlar bizim təklifimizdən sonra ona reaksiya veriblər. Bugün nə baş verir? Bugün demək olar ki, Gəncədə yox, ümumiyyətlə Azərbaycanda müxalifət yox dərəcəsindədir. Müxalifət yox dərəcəsindədir. Amma mən yenə bunu qoyub ona gedirəm ki, İlham Əliyevə həmişə hakimiyyətə güclü müxalifət lazımdır. Onun yaxşı olması üçün, möhkəm hakimiyyətini möhkəmlətdirmək üçün, lap yeri gələndə dünyada özünün yumruğunu belə sıxıb, yeri gələndə öz sözünü daha möhkəm deməsi üçün onun arxasında güclü müxalifət olmalıdır. Ümumiyyətlə, elə bu 5-ci kolonun yəni bu qədər fəallaşmasını qarib yəni ölkədə bu müxalif durumun vəziyyətinə də əlaqələndirmək mümkündür. Bəli, müxalifin, yəni, elə bir bəli, o da var. Tutaq ki, 5-ci kolonun haqqında ardısını heç bax, uzağa getmirəm də, indi azdan çoxdan mətbuatı izləyirik. İndi kimi sənin ünvanına Rəhim Qaziyev və yaxud da Sürət Hüseynov daş atırsa, yox, onu demirəm. Yəni bunlar kimi sənin ünvanına daş atırsa da, o köhnələrdən ha. Onlar qısa, çox belə, elə bir ki, bir qorxaraq onlar bir cavab verirlər və bundan da qutardır ki, elə bil ki, ölkədə belə bir şey yoxdur. Nə bilim, mən başa düşə bilmirəm, bunlar gözləmə mövqeyi tuturlar, yoxsa
Bunun da bir başqa bir səbəbi var. Çünki mən bayaq əvvəlcədən qeyd elədim ki, mən onların bəzilərinlə elə-belə şəxsi münasibətlərimi çıxmaq şərti ilə, yəni mənim elə siyasi fəallığım yoxdur. Amma söhbət ondan gedir ki, elə o görüşlərimizlə də, müəyyən şeylərdən də mən məhətəl qalıram ki, bizim o cür o gür-gür-gürülüyən, nə bilim, Azərbaycan hakimiyyətində lap 3 il, 5 il bundan qabaq da daha fəal olan keçmiş liderlər bugün fəal liderlər mən nəzərdə tuturam. Bugün hamısı ağızlarına su alıb susub və mətbuatda da görürsən ki, indiki bu artan müstəvi ilə gedən bu 5-ci kolonun fəallığından yox, başqa şeylərdən danışırlar. Onlar da yeri gələndə lazımdır. Artıq ölkə bütövlüyünün təhlükəsi bugün, bəli, yəni, bu 5-ci kolonun, 5-ci kolonun fəallaşmağı Azərbaycanı təzdən boyundurğa aparmaq, Azərbaycanı təzdən hardasa müstəqilliyin bəli qoymaqdır. Yəni bunu da bəzən hələ İlham Əliyevə müəyyən şeylərlə mesajlar da verirlər. Düzdür, Putin, nə bilim, başqa səviyyələrdə yox. Müəyyən onların siyasi arenalarından, müəyyən yerlərdən, nə bilim, oradan buradan onların görsən kütləvi informasiya vasitələrində müəyyən yazılarla, zadla Azərbaycan hakimiyyətinə mesajlar ötürürlər. Yəni kimlərinsə də Rusiyada yaşayanların, kimlərinsə də fəallaşmağından, nə bilim, müəyyən şeylərlə zadla bunlar elə belə deyil. Təbii ki, bunlar hamısı, bəli, hamısı planlaşdırılmış, hamısı yəni bir dairənin xırda-xırda həlqələridir. Yəni sadəcə olaraq biz yenə təkrar edirəm ki, Pənar bəy, yaxşı, bax bu müxalifətdə mənəmlik, yəni çox təəssüflər olsun ki, bu mənəmlik daha çox qabarı şəkildə özünü göstərir də. Bu nəinki yuxarıda, hətta bugün yəni o aşağı səviyyədə də artıq o mənəmlik, yəni biz o mənəmlikdən kənara çıxamıyıq. Bilirsiniz, buna münasibə, axı o dönəm məsələn xaç əbbəsi yalanda belə bir mənəmlik ideyası yox idi. Bilirsiniz, indi Azərbaycanda o mənəmlikdən çox, hətta o qohumbazlıq, yerli bazlıq, tayfa bazlıq çox böyük bir vüsət alıb. Azərbaycan xalq cəbhəsi, yəni daha doğrusu Azərbaycanda xalq hərəkatı yarananda onların heç birində bu şeylər olmuyor. Və bu şeylər olmayanda da xalqın, millətin bir dənə məsləki ideyası olur. Bir amal uğrunda. Bir amal uğrunda vuruşur. Lab belə bunu qoyub ona gedirəm. Lab hətta lab qatı komünist olsa, 40-50 il komünist rəhbəri olsa da, lab belə ta birincidən tutmuş, ta ki Moskvaya qədər yüksəlmiş Heydər Əliyev belə Naxçıvana gələndən sonra məhz mən indi deyə bilmərəm kimisə də qəlbindəkini, ürəyindəkini. Amma üzdə o da bizlə bərabər olub, bir amal uğrunda buluşmuş. Xalq cəbhəsi yaradanlar, yəni fəallarından biri xalq cəbhəsinə, bəs o dövrdə xalq cəbhəsi, xalq cəbhəsinin fəalları olmasaydı, Heydər Əliyev Naxçıvan Ali Məclisinin sədri ola bilməzdi. İndi canlı şahidlər var da. O vaxt müəyyən Heydər Əliyevin biraz zəif olan vaxtı, nə bilim, biraz o vurulan, döyülən, söylən vaxtı, mən sonra kömək duran, onu belə himayədarlıq eləyən deyək, məhz oradakı, Naxçıvandakı xalq hərəkatı olur. Yəni onun bugün yaşayan, lap belə üzvü olan fəal üzvləri var. Bugün hal-hazırda da yaşayırlar. Düzdür, mənim Heydər Əliyevlə şəxsi tanışdığım olmuyor. Amma o dövrdə bir neçə dəfə mən rayonda olanda da, xalq cəbhənin idarəyətində olanda da Heydər Əliyevlə bir-iki dəfə Naxçıvan Ali Məclisinin sədri kimi yəni telefon danışıqlarımız oldu. Danışıqlarımız. Bəli. Yəni bunu özləri o vaxtki idarə heyətinin hamısı bilirdi. Yəni birinci danışığımız çox təsadüf olub. Yəni mövzu nə ilə bağlı? Yəni o dövrdə ancaq Naxçıvana köməklə zadla bağlı. Yəni hərbi kömək mən nəzərdə tuturam. Yəni ondan bağlı olub. Biz əlavə başqa danışıqlarımız adımız olmuyor. Amma bəs onda o dönəm, tutaq ki, AXC-nin yəni o həminki dönəminə qayıdası olsaq,
o dönem AXC-nin yani en güçlü bir təşkilat olarak meydana çıkması ve o belə deyək, bu funksional olarak bütün o belə necə deyim, yani bütün o çevreleri etrafına yığması. Axı bugün o yoxdur. Siz o niyə yoxdur? Mən deyim da, bu bayaq dedim ki, birincisi bu iqtisadi durum hamını ancaq qarının hayına qoyur. O başı, kəli ancaq millətin əksəriyyəti, lap bizim o köhnə fəallar da ancaq başları qarışıb gündəlik o 3 manat, 5 manatlarını qazanıb, əgər onda qazana bilirlərsə də qarınlarını doyursunlar. Və ondan əlavə o bir tarixdə olub, bir parçalı hökm sür. Bir Azərbaycana bir bayaq əvvəlcə də dedim, bir axmaq bir toxum səpiflər, bu regionçuluq, tayfabazlıq. Hətta bax bu gün götürək Azərbaycanda olan partiyalara, siyasi partiyalara. Bu irili xırdalı əksəriyyəti lap böyükləri götürək. Əksəriyyəti yaxın qohumlardır, dostlardır, tanışlardır və yerlilərdir. Öz yerlilər hansı regiondansa da əksəriyyət onlardır. Amma xalq səhvəsi yarananda, yəni o Azərbaycanda xalq hərəkatı olanda bunların heç bir heç kim yadına düşmüyor. Burada mən elə partiya tanıyıram ki, yəni o partiya partiya demək olmaz. Yəni o partiyanın bir möhürü var, bir sədri var, bir iki üç nəfərdə özünün kəndçiləri, nə bilim, ona bir yaxın olan yerləri var. Yəni belə deyəndə papka partiyaları. Papka partiyaları. Hətta onlar qeydiyyatdan keçiblər, ha. Rəsmi qeydiyyatdan, Ədliyyə Nazirliyinin qeydiyyatdan keçmiş partiyalardır. Yəni o partiyalarda ancaq zaman-zaman lazım olanda hakimiyyəti tərifləməklə, nə bilim, yer gəldi, gəlmədi. Tərifləməklə, nə bilim, elə belə də qururlar proqramı, getsən bu səpkidə çıxış elə. Fərhan bəy, sizə bütün bu mövzulardan, yəni üst qat bir mövzu ilə bağlı, yəni bu bayaq qeyd etdiniz ki, yəni Azərbaycanın müstəqilliyi artıq təhlükə qarşısındadır. Mənim üçün yəni bir millətçi olaraq yəni üçün çox maraqlıdır. Bu gün yəni turancılıq ideyası da artıq alt qata keçib. Yəni çox təəssüflər olsun ki, yəni Əlifəz Ercibəy dönəmində bu çox üst qatda idi və hətta elə bir çıxış olmazdı ki, yəni böyük bəy bu məsələni qabartmasın. Amma bu gün Azərbaycan xalq cəbhəsinin yəni onun varisi olan bir partiyada artıq bu yox. Allah o kişiyə rəhmət eləsin. Yəni o kişi çox böyük adam idi. Çox böyük kişi idi. Yəni mən sadəcə olaraq onu məqamını demək üçün mən söz tapa bilmirəm. Yəni söz tapa bilmirəm ki, onu mən ifadə edə bilim. Yəni onu biz yox. Bəlkə bir 30, 20 il, 50 ildən sonra Əbülfəz Elçibəyin qiyməti bir verəcək. Zaman qiymət. Bəli, zaman qiymət verəcək. Çünki əstəğfurullah o peyğəmbər kimi bir adam idi. Onun heç vaxt beynində o, bu, yəni neqativ şeylər ondan uzaq olan şeylər olur. O kişidə, o kişi bir millət, xalq sevdalısı olur. Bir aşıq olubdur. Demək, onda mən bir dəfə bunu qoyub ona gedirəm, sonra gələcəm bu turançılığa. Bir dəfə müşavirələrdən biri idi. Demək, çox kəskin kənd təsərrüfatı olan bir müşavirə idi. Çox belə diskussiyalı getdi, biraz orada mübahisələr, zadlar oldu, belə filan. Bu adam heç vaxt, heç vaxt kreslo üçün, Xuşan kreslo üçün çarpışan birisi olmuyor. Ondan ötəri o prezidentlik, nə bilim, o vəzifə zat, ikinci yox, bəlkə 10-cu dərəcəli şey olur. Birdən orada mübahisəli vəziyyət yarananda durdu ayağa. Hə, dedi ki, nə burada bir-birinizi didişdirirsiniz? Bir dənə yerdə də burada bir kreslo. Kim istəyir gəlsin, otursun burada. İş görmək lazımdır. Bu xalqa çörək vermək lazımdır. Xalqı bu vəziyyətdən çıxartmaq lazımdır. Mən heç vaxt dedi, gözümdə bu kreslo olmuyor ki, mən heç vaxt da prezidentin uğrunda mən vuruşmamışam. Yəni sözüm odur ki, bu kişi elə bir adam olur ki, ondan sonra əgər Əbülfəz Elçibəy gün sağ olsaydı, Azərbaycan Xalq Cəbhəsi partiyası bir mobil partiya kimi dururdu. Nə oradan Qudrət Həsənqulu varilası döyülüydü, nə oradan
nə bilim Fazil Qəzəfər oğlu gedəsi də ölüydü, nə oradan o birisi, bu birisi, nə Asim Mollazadə, hansı ki o xalq cəbhəsi bir, nə klassiklər yarınası idi, hamısı bir yerdə idi. Və görün, bu şeydən sonra o millətçi təşkilat deyək də, o turancı təşkilat, turancı təşkilat hələ rəsmi şəkildə bir 6-7 yerə parçalandı. Və bunlar da o köydən, o turancılıqdan hamısı zaman-zaman qaçdılar. Onların elə belə qeydiyyata alınması üçün bir 5-10 nəfər qoyma qrabaları yığdılar və o şeylərə də getdilər. Bugün mən mətbuatda izləyirəm, elə bil o günü siz də dediniz ki, həmin o Yasəmən xanım köhnə hərəkətçilərdən olub, o Yasəmən qana qoyunlu. Mən ona qulaq asandan sonra, bir neçə vaxt bundan qabaq YouTube-da, məndə o türkçülük, o turancılıq ideyası bir daha elə bil ki, alovlandı. Və mən bugün o Yasəmən Qaraqoyunlunun bu turancılıq bütöv Azərbaycan hərəkatının, indi mən bilmişəm ki, o bütöv Azərbaycan hərəkatının sədridir. Bundakı xidmətlərini mən o birisilərdə görmürəm. Mənim köhnə belə həmkarlarım ta bağışlasın məni. Mən onların heç birində artıq bu şeyi görmürəm. Yəni bu xanımda mən o qorxmazlığı, o mübarizliyi, bütün hər şeyi göz önünə alıb, yəni bu mübarizə qoşulmağını mən iki əllə alqışlayıram və lazım gələrsə də bu turancılıq mövqeyində, yəni bu turan ideyasının yayılmasında, lap belə fiziki, nə bilim, belə hansı formada deyirsəm mən o xanıma, o hərəkata dəstək durmağa, kömək olmağa bugünkü gündə də hazıram. Bizim üzr istəyirəm gecənə, Türkün, o orada xanım da bunu gözəl qurğuluyur. Türkün Türkdən başqa dostu yox. Biz istəyiriksə də, Əbülfəz Elçi bəy həmişə bir söz deyirdi ki, o vaxt deyirdi ki, bizim o itirilmiş Qarabağımızda, sonra Qərbi Azərbaycanda, Lapurdan Dərbənddə bütöv Azərbaycanla bərabər hamısı tam həll olunacaq. Nə vaxt bizdə bütöv Azərbaycan olacaq? Yəni, Azərbaycanın o tərəfi də, bu tərəfi də biz əgər ona qüdrətimiz çatıb onu elə bilsək, bizim, bütün Azərbaycanla hamısı bunların, hamısı tam həll olunacaq. Qanat bəy, yəni artıq çox qısa bir zaman kəsimiz qalır. Yəni, bizim öz deməli istədiyiz, ancaq bizim yəni, deyə bilmədiyimiz, yəni sual verə bilmədiyimiz yəni, fikirlərizi görüşmək istəyirsə, buyurun, çox xahiş edirəm, qısa. Bilirsiniz, mən bugün istər hakimiyyətə, hər halda hakimiyyətdəkilər də, yəni bizim, mən demirəm, daha hakimiyyətdə də, orada, burada da başqaları da var, yəni bizdən olmayanlar da var, amma mən əksəriyyətin olanlara müraciət edirəm ki, birləşib, bu çətin məqamda, umuqsünü kənara qoyub, çəkizi bir yerə vurub, bu Azərbaycanın başı üstündəki bu odu alovu, bu qara bulutları dəf eləməkdir. Bu qara bulutları dəf eləndən sonra Azərbaycanın həqiqi müstəqilliyi yaranından sonra, ondan sonra biz demokratik qaydada, ta ilə indiki kimi o diktatura qaydasında yox, demokratik qaydada, yəni, yenə ölkədə problemlərimizi həll edərik, yeri gələndə lap siyasi mübarizələrimizi apararıq və bunların hamısı, mən sadaladığım şeylərin hamısı, yəni, bugünkü hakimiyyətin əksinə zərərinə döyür. İlham Əliyev özündə bir şey tapıb, bir güc tapıb, yəni bu şeylərə getməlidir. Yəni, mən yenə şey kimi demirəm, ümid varam ki, yəni İlham Əliyev özündə bir güc tapıb, bir siyasi iradə tapıb, buna gedəcək. Və hər halda mən belə ümid varam ki, o da istəmir ki, yəni Azərbaycanda belə bir vəziyyət yaransın və Azərbaycanda mövcud durum sual altına gəlsin, xaosa yönəlsin. Və bunu Azərbaycandan kənardakı qüvvələr də özünün imisarlarının əlinlərindən, buradakı olan yerli təşkilatlarının əlindən, yəni bunları eləməyə çalışırlar və artıq bunların çox fəal işləri də gedir. O, bəzən
bir misal var, deyirlər ki, deyir bir bəzən 3-4 il bundan qabaq deyirlər ki, Azərbaycanda radikal İslamlar yaranır, İslam təmayüllü belə falan. Bunların da hamısı Azərbaycanda aparılan səhv siyasətin təzahürüdür. Bir yerdə ki, siyasi pluralizm olmur, siyasi müxalifət döyülür, söylür, müxtəlif üsullarla aradan çıxarılırsa da, demək onda həmişə radikallar özdə radikal İslamçılar baş qaldırır və onlara da kənardan güclü dəstək verirlər. O cümlədən yəni yaxın qonşumuz İrandır, lap yeri gələndə lap belə Rusiyadır, müxtəlif qüvvələr müxtəlif adlar altında Azərbaycanda maraq olan qüvvələr. Bəli, Azərbaycanda müxtəlif adlar altında müxtəlif maraq xatirinə gedirlər bu oyunlara. Qanad bəy, sizə bir daha təşəkkür edirik. Yəni bizi qırmadınız, bizim bu ekskluziv layihəsinin bu gün qonağı olduq. Sizə təşəkkür edirik. Yəqin ki, gələcəkdə müsahibələrimizdə daha çox yəni bu mövzulara toxunacaq. Bu bizim ilk yəni müsahibimiz idi. Bir daha təşəkkür edirəm. Sizlər izləyicilər artıq fikirlərlə tanış olduq. Təəssüflər olsun ki, zaman məhdudiyyəti bizi artıq yəni bu söhbətdən kənarlaşdırmağa məcbur etdi. Amma inanın ki, mən özüm də yəni zaman məhdudiyyəti olmasa bunu saatlarla müzakirə edərdim. Çünki bana belə müsahib olmaq sözün həqiqi mənasında bir qürur duyacaq qədər bir his verir mənə. Çünki çox hazırlıqlı və o verilən suallara obyektiv, eyni zamanda ümumiyyətlə siyasətin içərisindən yəni bişmiş bir insandır. Bütün bunlara görə bəy sizə təşəkkür edirəm. Sağ olun. Biz sizə artıq zaman ayırır. Turan LTV izləyiciləri artıq biz zaman nəzər alaq, yəni müsahibəmizi sona çatdırırıq. Hər kəsin öz fikri, hər kəsin öz mövqeyi olduğu kimi bizlərin də mövqeyi bir Türk